Fason Radyo. Merhaba değerli dinleyicilerimiz. Bugün 25 Ekim 2025 Cumartesi. Bakü stüdyosundan herkese merhaba. Fason Radyo'da Azerbaycan'dan Haberler programına hoş geldiniz. Ben Özlem. Mən Əli, bütün dinləyicilərimizi salamlayıram. Alicim, bugünkü notlarının en başına baktığımda Azerbaycan için çok anlamlı bir gün olduğunu görüyorum. Qubatlı'nın kurtuluşunun yıl dönümü. Bəli Özləm, bugün Qubadlı şəhərinin işğaldan azad edilməsinin 5-ci il dönümüdür. 2020-ci il 25 oktyabrda Azərbaycan ordusu şəhəri azadlığına qovuşdurmuşdu. Prezident İlham Əliyev də bu münasibətlə sosial media hesablarından bir paylaşım etdi. Bu xəbəri Day Az saytından almışam. Ne mutlu. Tüm Azerbaycan'a bir kez daha kutlu olsun diyelim. Siyasete dönersek sıcak bir telefon görüşmesi var notlarında. Putin ve Aliyev görüşmüş. Elədir, Rusiya prezidenti Vladimir Putin prezident İlham Əliyevə zəng edib. Bilirsiniz, son vaxtlar iki ölkə arasında müəyyən gərginliklər yaşanırdı. Azadlıq Radiosunun yazdığına görə görüşmənin təfərrüatları barədə hələlik məlumat verilməyib, amma bu zəngin özü önəmli bir addımdır. Anladım. Detaylar yani teferruatlar henüz belli değil. Takipte olacağız. İç siyasette de sular durulmuyor anladığım kadarıyla. Çok güçlü bir isim olan eski Cumhurbaşkanlığı İdaresi Başkanı Ramiz Mehdiyev hakkında bazı iddialar varmış. Bəli, BBC Azərbaycanca bu mövzunu analiz edib, hakimiyyət yönlü bəzi media orqanlarında onun haqqında müxtəlif ittihamlar yer alır. Lakin hələ ki nə rəsmi bir açıqlama var, nə də Ramiz Mehdiyevin özünün bir cavabı. Bizim tarafta da siyaset hareketli. Meydan TV'nin haberine göre İstanbul Büyükşehir Belediye Başkanı Ekrem İmamoğlu'na casusluk iddiasıyla yeni bir soruşturma açılmış. Siyasetin cilveleri her yerde aynı galiba. Bu arada hukuk gündeminde de bir hareketlilik var. Tanınmış bir avukat gözaltına alınmış. Bəli, bu da Azadlıq Radiosunun xəbəridir. Bir çox ictimai davada tanınan vəkil Zabil Qəhrəmanov nəzarətə alınıb. Onun vəkillik fəaliyyəti bir müddət əvvəl dayandırılmışdı. Pardon Ali, vekillik faaliyetli mi dedin? Bizde vekillik daha çok milletvekilliği için kullanılır. Burada avukatlık anlamında mı kullanıyorsun? Çox doğru bir məqama toxundun Özləm. Bizdə vəkil sizin avukat dediyiniz peşənin adıdır. Vəkillik fəaliyyəti də avukatlıq məsləyini icra etmək deməkdir. Ha, anladım. Avukatlık faaliyetleri durdurulmuştu yani. Teşekkürler açıklama için. Biraz da ekonomiye bakalım. Petrol fonunun gelirlerinde bir azalma var sanırım. Təəssüf ki, elədir. Müxalif yönümlü Meydan TV-nin yazdığına görə, Dövlət Neft Fondunun gəlirləri ilin ilk 9 ayında keçən ilin eyni dövrü ilə müqayisədə 12%-dən çox azalıb. Xərclər isə əksinə 13% artıb. Gelirler düşerken giderlerin artması. Bu hikaye nedense hepimize çok tanıdık geliyor. Neyse ki Bakü için güzel bir haberle kapatıyoruz notları. Şehirde çevre dostu bir hazırlık var. Bəli, bu da Trend.az saytının xəbəridir. Paytaxt Bakıda elektrikli avtobuslar üçün yeni şarj stansiyaları qurulur. Məqsəd şəhər nəqliyyatını daha müasir və ekoloji cəhətdən təmiz etməkdir. Harika bir gelişme. Darısı tüm şehirlerin başına diyelim. Alicim, bugünkü notlar için çok teşekkürler. Mən təşəkkür edirəm Özləm. Fason Radyo'da Azerbaycan'dan haberlerin bugünlük sonuna geldik. Yarın yine aynı saatte buluşmak üzere. Hoşça kalın. Fason Radyo.